Bugün işğaldan azad edilmiş Ağdərənin Suqovşan kəndindən ən yeni görüntüləri sizə təqdim edirik. Bu əhvalları əladır. Bir dəqiqə hal-hazırda bizim döyüşçü yoldaşlarımız qabaqdadırlar. Biz də döyüşmüşük. Mən evdəkilərə, öz ailəmə və döyüşçü yoldaşım ailələrimə deyirəm ki, heç nədən narahat olmasınlar. Hər şey yaxşıdır. Bizim ordumuzu görən erməni dağları hamısı qaçır. Yəni hər şeylərin türlü texnikalarını, toplarını, silahlarını türlüb qaçırlar. Heç kəs yəni Azərbaycan ordusunun gücünü gördülər ki, Azərbaycan ordusu nəyə qadir oldu bunu. Tezliklə bu məsələli onlardan qarab olar inşallah. Qohuma, əqrabana, sevdiklərinə hamısına diləm narahat olmasınlar, hər şey Allahdır. Sağ salamat sıra. Əleyküm salam, hamısına salam söyləyirəm. Sağ ol qardaş. Təqdim edirəm. Baş dedin Allah verdiyə şam orağımız olur. Buradan bütün Azərbaycan xalqına öz salamlarımı çatdırıram. İnşallah Allah Taala'nın köməklə işğal olmuş bütün rayonlarımız yaxın zamanlarda özümüzə qayıdacaq. Çumaylı rayonundan gəlmişəm döyüşə, hal-hazırda döyüşdüyüm. Öncə fərdən düşmüşük, indi birazdan qalxasın döyüşə, hər şey yaxşıdır, hər şey qaydasındadır. Biz düşmənin məhdəliyəcəyik tez bir zamanda. Salam deyirəm anama, atama, qardaşıma, hamısına salam deyirəm. Mən sağ salamlar, geri qaydadır. Allah sizləri qorusun. Sağ ol, çox sağ ol. Eşk olsun Azərbaycan! Özünüzü təqdim edərdiniz. Salam, Ömərov Zaur, Balakən Mayakamatına. Zaktala Balakən uşaqları burada. Günlərim Azərbaycan gəncliyi yeni bir tarix yazır. Allaha şükür, görürük ki, erməni qaçıb gedibdir. Zəfər bizləndir, biz onu bilirik. İnşallah Şuşada, Qarabağ, Azərbaycan nə qədər ki işğal olunmuş ərazisi varsa, hamısı bizimlədir, bizim olasıdır. Əşək Babazadə Orxan, İsmail İranın Mayakamatı və səfərbərli ilə gəlmişəm və bu günlərim mən burada olmağımla həqiqətən də qurul hissinə duyuram və son nəfəsimə qədər də hətta qanun bahasına olsa belə vuruşacam. Qartalımızın, yəni xəritəmizi tam olaraq birləşdirək. Gizir Lələyev Elşad. Necədir bəzlər? Yaxşı, ürəyin istəyəm. Yaxşıdır, yaxşı olmasa bunu gətirənməzdik. Deməli, bu tank bizimdir, onların deyil. Bu tanklarla da biz onların üstünə təzə getməliyik. Cəhbə ərazisindən gəldi, alar, qabaqda vəziyyət necədir, təəssüratları necədir, buyur. Təəssüratlarımı inanışlı sözlə bildirə bilmirəm, möhtəşəm Azərbaycan əsgəri, silahlı qüvvələrimiz möhtəşəm işləyir, düşmənin layiqli cavabını verir. Gördüyünüz kimi düşmən tankı Azərbaycanda dağıtdır, Azərbaycan silahlı qüvvələrindədir və öz tanklarını özlərinə qarşı istifadə edəcəyik. Eşq olsun Azərbaycan televiziyasına ki, Azərbaycan tamaşaçısını daim zəfərdən xoş xəbərlərlə, müjdələrlə verməkdə davam edir.